Tuning mərəngləmə kanalında biz ilk videoya başlayırıq. Bizim məqsədimiz odur ki, sizi bugünkü gündə inkişaf olunmuş avtomobil materiallardan düzgün istifadə eləməkdir. Bu məlumat barədə videolar çoxdur, sadəcə olaraq çoxsu ingilis və rus dilindədir. Ona görə də rus dilində başa düşməyənlər bu məlumatı yığa bilmir. Bir çox ustalar, köhnə ustalar, köhnə texnologiyadan təcrübə yığılmış ustalar yeni bir iş prinsipləri, yeni bir qaydaları öyrənmirlər, nə də araşdırırlar. Bizim roliklarda mən sizə izah edəcəm və göstərəcəm ki, düzgün necə işləmək lazımdır. Həmçində bizim rolikda sıfırdan, əgər siz, sizin həvəsiniz varsa, siz sıfırdan özünüz avtomobilinizi təmir edib, boyaya hazırlayıb və boyalamaq istəyirsinizsə, mən sizə bunu öyrənəcəm və göstərəcəm. İlk öncə yeni başlayanlar üçün izah eləmək istəyirəm ki, ilkin mərhələdə hansı bir alətləri əldə etmək lazım. Avtomobillərdə müəyyən batırları, dizelları, skolları, yəni kraska atan yerləri doldurmaq və düzəlmək üçün şpaklevkalar nəzərdə tutulur. Şpaklevkalarla işləmək üçün bizə dəmirdən düzəlmiş patinlər lazımdır. Avtomobil ustalarında, yəni rəngləmə ilə məşğul olan əksadlarda belə bir dəmir patinlər olur. Oruçqasız. Biz bilirik ki, ev ustalarında çox sonda oruçqalar var, amma avtomobil ustalarında belə oruçqasız. İşləmə qaydası, qarışdırma qaydası çəkmək üçün bizə oruçqa burada maliyyə olur. Yəni, təzə öyrənmək üçün, təzə başlayanlar üçün şpatili düzgün tutmaq qaydası müəyyən yerlərdə haqda ki, sizə qalın verməsin deyə gördüyünüz gün bu elastikdir və siz haqdası tutsanız, biraz istər-istəməz bassanız mümkün əyri olunur. Ona görə də biz barmaqlarımızla istədiyimiz qayda ver, hətta gördüyünüz kimi barmaqlarınızı sıxmalı, biz burada müəyyən belə bir bucaq yarada bilir. Avtomobillərdə müəyyən defektləri və xırda batıqları və cızıqları qraskanın atan yerləri doldurmaq üçün biz belə bir finişli şpatlövkadan istifadə edirik. Şpatlövkanın tərkibində polifer yağlarından ibarətdir. Polyefir şpatlovka həm sarı, həm də ki, ağ rəngli olur. Avtomobildə dərin bir batıqları doldurmaq üçün biz belə bir şpatlovkadan istifadə edirik. Bu şpatlovka həm polyefir yağlardan ibarət, həm də ki, tərkibində stiklovolokno var. Müəyyən şpatlovkalar var, onların tərkibində epoksid mövcuddur. Bu, alüminium şpatlövkasıdır. Bunun tərkibində alüminium tozu var. Bu şpatlövka adı istifadə olunur, onu da mən sizə başa salacaq. Bu isə aktivatordur. Bütün şpatlövkalar aktivatordan qatılır. Aktivator təxminən 100 qram şpatlövkaya 2-3 qram qatılır. Yay vaxtlarda biz çalışırıq aktivatorda təxminən 1,5-2 qram istifadə edirik 100 qrama. Qış havalarında isə 2,5-3 qram daha tez qursun. Çünki bizim bütün detallar hazırlanandan sonra, şpatlovkadan sonra biz onun üzərinə primer filler, Azərbaycan dilində astar, rus dilində ona grunt deyirlər. Onun üzərinə həmən maddə ilə işlədik. Primer filler müəyyən markalardan olur. Məsəl üçün Akripol var, Türkiyənin firması, Novol var, Almaniyanın firması, amma Novo bugünkü gündə Bakıda buraxılır. Bir çox məhsullar Bakıda buraxılır. Və onlar 3 üstəgəl 1, 4 üstəgəl 1, 5 üstəgəl 1 belə bir komponentlərdən ibarətdir. Mən sizə izah edəcəm ki, onlar nə deməkdir və bunların düzgün qatılması və istifadə olunması qaydaları sizə göstərəcəm. Bir komponentli qruntlar da var. Bir komponentli astar qruntlar həmən primer fillerdir. Hansı hallarda və nə üçün istifadə olunur, onu da mən sizə izah edəcəm. Bir çox ustalar dolduran qruntla bir komponentli qruntları 555 və digərləri səhv salır. Yəni ki, onların aralarında çox böyük fərq var və onlar fərqli şeylər üçün nəzərdə tutulur. Akrilik qruntları öz aktivatorları olur. Onlara adverticil, zatverticil,
hardener və yaxud da sərtləşdirici deyilir. Şpatlovkaları sürtmək üçün müəyyən rəndələrdən istifadə olur. Bugünkü gündə su ilə işləmək texnologiyası artıq köhnə bir texnologiya sayılır və o qəti qadağan sayılır. Ona görə ki, bugünkü şpatlovkalar çox keyfiyyətsiz və suya dözümlü deyillər. Əlbəttə ki, bağlı şpatlovkalar var, sadəcə olaraq bir çox ustaları onların işləməyə sərf eləmir. Ona görə də onlar dükkanda olan ucuz şpatlovkalardan istifadə edirlər. O şpatlovkalar su ilə işləməyə qətiyyən qadağandır. Ona görə ki, onlar öz tərkibində bütün suyu yığır bir maçalqa kimi və əgər dəmir kislot nöqnotla abrabotka olunmayıbsa, nəmişlik gedir dəmirə, dəmirlə kontakta girir və dəmir başlayır korroziya yaratmağa. Və bir neçə vaxtdan sonra, korroziya əmələ gəldəndən sonra həmən cədal başlayır paslanmağa, çürüməyə və şpatlovka şişir, qopur, altında isə pas və yaxud deşəyə əmələ gəlir. Rəndə balıq və uzun rəndə olur. Rəndələr vasitə, yapışqa vasitəsilə bir-birlərinə lipuçka kimi yapışır. Rəndə şurkalar cürbəcür olur. Belə bir deşikli şurkalar var və yaxud da deşiksiz belə bir şurkalar var. Hər bir şurkanın arxasında şurkanın, rus dilində demişkən, riskanın ölçüsü var. Şurkanın ölçüsü onun tərkibində olan daşların aralarında məsafədən ibarətdir və onların çoxluğundan deyilir. Məsəl üçün, həştatlıq şurka B həştat. O deməkdir ki, onların tərkibində olan abrazivlərin arasında məsafə və onların yekəni deməkdir. Yəni ki, həştatlıq şurkanın abrazivləri daha iridir və aralarında daha çox məsafə var. Məsəl üçün, F100 və F320 şurkanların getdikcə abrazivləri xırda olur və onların arasında bir qədər az məsafə olur. Həmçində belə bir şurkalar var. Bunlar rəndəli şurkalardan daha ucuzdur, çünki bunların iş müddəti daha azdır. Bu şurkalarda yalnız P280 nömrədən daha yuxarı istifadə olmağa tövsiyə olunur. Bütün şpatlovkaları və bütün materialları cetalın üstünə vurmamışdan qabaq mütləq biz onu yağlamaqdan qoruyub silməliyik. Rus dilində ona abijerniya deyirlər. Məsəl üçün, var abijerniya antistatik, sadəcə olaraq plasmas cetallar üçün nəzərə tutulduğuna görə bunun tərkibində ərinmə maddələri daha güclü və çoxdur. Daha zəif abijerniya var. Məsəl üçün, antisilik kimi bir abijerniya Bodi firmasındandır. Məsləhət görəməli də baxa deyir, mütləq cədalınızı həmən abijerniya silin, onun üzərinə şpatlovka, quruntu və yaxud kraskanı vura bilərsiniz. Sizə bir də demək istəyirəm ki, şpatlovkanın düzgün adı, düzgün deyilişi şpatlovkadır, yəni ki, T hərfi ortada, K hərfi yox. Şpatlovka, bəzi adalar şpatlovka deyir, bu səhvdir. Şpatlovka, şpatya sözünə irəli gəlir. Əgər siz sıfırdan başlayırsınızsa, sizə məsləhət gördüyüm alətlərdən əlavə sizə kompresor lazımdır. İlkin mərhələ üçün çalışın, heç olmasa 150-200 litrik kompresor əldə edin. Ondan daha aşağı olan, daha zəif olan kompresor, məsəl üçün 50 litrik sizə əlverişdə olmayacaq. Yəni, siz ondan əlbəttə ki, cetal-cetal kraskalaya biləcəksiniz. Amma bütöv maşınla kraskalamağa artıq sizə çətin olacaq. Ona görə ki, o kompresor sizə daima işçi dəyəcək, haradasa 2-3 atmosfer verməli olacaq və o dayanmadan işləyəcək. Kompresor isə dayanmadan işlədiyinə görə, onun porşunları qızdığına görə o çəkdiyi havanı qızdırıb və balona qaynar hava verir. Balonun tərkibi soyuq olduğuna görə orada kondensat yaranır. Kondensat da siz bildiyiniz kimi sudur, su buharıdır. O sular yığılandan sonra başlayır həmən şlan vasitəsilə pulverizatora verəndən sonra başlayır körləməyə. Yəni ki, su vurmağa, su vurandan sonra isə cetal körləməyə. Belə hallardan qaçmaq üçün müəyyən receiver-lar yığmaq lazımdır. Onları da mən sizə başa salacağım və göstərəcəm. Abunə olun. Ümidvaram ki, bu video sizə yardım olacaq.